Vay haline o namaz kılanların ki, namazlarından gaflet içindedir onlar. Onlar gösteriş yapmaktadırlar. Ve onlar en ufak bir yardımı dahi engellerler. Allah Kur'an'da buyurur ki, اَلَمْ يَعْنِي لِلَّذ۪ينَ آمَنُوا اَنْ تَحْشَعْ قُلُوبَهُمْ لِذِكْرِ اللّٰهِ Zaman gelip çatmadı mı ki, müminlerin kalbi Allah'a yad eləməklə titrəsin? Yani bəs değil mi? İnsan çalışır dilini qoruya, düz danışa. Biri de budur ki, emanet alanda xeyanət eləməyin. Sənə də emanet versələr, dinsiz adama da o da xeyanət eləsə, sən də səninlə onun nə fərqi? İnsanın yalan danışması onun dünya və ahirətdə əzab və rüsvayçılığa düçar olmasına səbəb olar. Azadlıq verilmir. Alınır. Qan bahasına. Uzak ellerden adımlar ünvanın var Bastanlara sığmayan şöhretin var şanın var Bastanlara sığmayan şöhretin var şanın var Kahramanlar içinde neçə kahraman var Kahramanlar içinde neçə kahraman var Cavanşirən Babəkən, Nəbiyyən Koroğlu ya Azərbaycan oğlu ya Azərbaycan oğlu ya Cavanşirən Babəkən, Nəbiyyən Koroğlu ya Azərbaycan oğlu ya Azərbaycan oğlu Təbiyyətim belədir, qoy qarqan hələsliyəm Təbiyyətim belədir, qoy qarqan hələsliyəm Ürəyi dost soraqlı, süfrəsi qonalı ya Azərbaycan
söhbətimde, sözümde vətənle ucalırım evladımda özümde qoy dünya başdan başa cənnət olsun gözümde qoy dünya başdan başa cənnət olsun gözümde ürəyimle qanımla bu torpağa bağlıyam Azərbaycan oluyam Azərbaycan oluyam Göl göllərin düşüncəm dəli dağ uyğarındı Kürara coşdum qanım Qəzər şah damarımdır Kürara coşdum qanım Qəzər şah damarımdır Can dərmanı istəsən istə ey dost qanımdır Can dərmanı istəsən istə ey dost qanımdır Torpağın bol suyun bol aramlayan qanım Azərbaycan ol, ya Azərbaycan Yaşa, yaşa, yaşa benim kalbim.
şehvetim bu dünyadan kaçmağa. Dört keçer vesimiş, vesimiş, ves bu nedir ne işi, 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 ne işi, ne işi, ne? İşlerimin hamısı zulüm geldi. Heladın aşağıda. At ahtarırdım, çolum geldi. Cavan kıza bel bağladım. 5000 manat pulum geldi. Şeyma şeybat hala geldi. Niye geldi, hara gitti? Senin 5000 manısın cehenneme. Adadan kurban, ananam kurban. Ben benim bir yapasım hara gitti. İki hisseye bölünen Azerbaycan'ın sesine çevriləcəyik.